Bəzi ekspertlər növbədən kənar parlament seçkilərindən sonra kommunal xidmətlərlə bağlı tarif qiymətlərinin aşağı endiriləcəyini iddia edirlər. Hazırda cəmiyyətdə ilin sonuna doğru işıq, qaz və su kimi başlıca kommunal xidmətlərlə bağlı müəyyən ucuzlaşmanın olacağına dair gözləntilər var. Amma bunun əksinin ola biləcəyini, yəni bahalaşmanın növbəti dalğasının gələcəyini düşünənlər də var. Bəs görəsən, yaxın gələcəkdə kommunal xidmətlərlə bağlı bizi hansı sürprizlər gözləyir? RTV referansı istinadən xəbər verir ki, mövzu ilə bağlı danışan sosial məsələlər üzrə ekspert İlqar Hüseynli bildirib ki, insanların bu məsələni parlament seçkiləri ilə əlaqələndirməsi kökündən yanlışdır. Ümumiyyətlə, kommunal xidmətlərin seçkilərlə aşağı-yuxarı hansısa əlaqəsi yoxdur. Əvvəla, kommunal xidmətlərlə bağlı sifarişi verən təşkilat Azərişıq, Azərsu və Azərqaz kimi dövlət qurumlarıdır. Bunun Milli Məclislə heç bir əlaqəsi yoxdur. Onlar müəyyən təsərrüfat imkanlarını saxlamaqla bağlı özləri müəyyən tarif müəyyənləşdirir. Ödənişlərlə bağlı qiyməti Tarif Şurasına göndərirlər və yekunda qərarı Tarif Şurası verir, deyə ekspert qeyd edib.